Deməli, anekdot. Bir qaqam olur, ağzından pox isi gəlir. İt isi gəlir. Nəysə bir elə bir zibil isi gəlir. Qaqam nəysə gedir metronun altına, nə etsin, nə etməsin, bir dənə odikolon alır ağız üçün. Nə var, nə var, sabahları qızla görüşə gedəcək, ağzından o it isi verməsin. Gəlir evə, odikolonu götürür, ağzına bas ki basasan, doldur ki doldurasan, gül isi versin. Sonra isə qaqam geyinir, keçinir, düşür aşağı, bir dənə taksi tutur, yollanır qızın ünvanına. Yolda qaqam götürür, əlini salır ağzına, hoh eləyir, huf eləyir. Baxsın ki, gül isi gəlir bundan, yoxsa yox. Yolda şofer dayday birdən diqqət edir, ona sual verir. Qaqaş, balam, niyə belə edirsən? O da qayıdıb deyir ki, ağsaqqal, ağzımdan istəyirəm bilim, gül isi gəlir, yoxsa nə isi gəlir? Qızla görüşə gedirəm. Bir dənə yoxlaya bilərsən? Ağsaqqal qayıdır, deyir ki, qaqam bir dənə ho elə. Qaqam bir dənə ho eləyir. Deyir, nə oldu ağsaqqal? İyi gəlir, gül isi gəlir. Deyir, qaqam, gül isi gəlməyinə gəlir. Amma elə bil gülün dibinə sıçıblar.